Axşamlı xeyir olsun, hörmətli izləyicilər. Baku TV-nin efirində günün yekun xəbər buraxılışını təqdim edirik. Studiyada Yılmar Məmmədidir. Vaxt itirmədən başlayaq anonslardan. Mənə nalayıqsız istifadə elədi. Mən onu ana sevgim qəbul edim. Mənim əlimdə silah olsaydı və yaxud da mənim şey olsaydı, bəlkə onu orada parçalayardım. Şuşa Xankəndi istiqamətində gedən döyüşlərdə ağır yaralanan Amin Musayev yenidən əsir götürüldüyü ərazidə. Ruben Vardanyana zərbə üstünə zərbə. Amerikalı jurnalist separatçının əməllərini ifşa etdi. Ağcabədidə ailə faciəsi baş verdi. Qayın qardaşının həyat yoldaşını qətlə yetirdi. İndi isə daha ətraflı. Xəbər verdiyimiz kimi Mərkəzi Seçki Komissiyasının bugün iclası keçirilib. Qurumun sədri Məzahir Pənahov parlament seçkisinin yaxınlaşdığını, lazım olarsa prosesin əvvələ çəkilə biləcəyini qeyd edib. Bu illə bağlı maarifləndirmə, demək biz məsələləri hesab edirəm ki, hansı şəkildəsə onu biz ola bilsin ki, indi başlamaq lazımdır artıq. Çünki bilirsiniz ki, parlament seçkisi olacaqdı. O, bu il parlament seçkiləridir. Demək, noyabr ayının əvvəlidir qanunvericilikdə, demək, o, yəni konstitusiyanın tələbidir. Amma indi kifayət edər elə səsləndirilir də ki, həmin tarixdə, həmin müddətdə dünya çapında çox ali bir tədbir olacaq ölkədə. Ola bilsin ki, təbiidir ki, ancaq qabağa çəkilə bilər də, dəyişilməsə. Hətta dəyişilməsə belə, noyabrda da olsa belə, hesab edirəm ki, artıq biz onunla bağlı o müəyyən maarifləndirilmə baxımından lazımdırsa, bir onu müzakirə eləmək lazımdır. Fəaliyyətə başlamaq olar. Çünki indi ilə may ayıdır biz məsələlərə araşdırıb bir nəticəyə gələnə qədər elə may da keçirik, görürsünüz də, iyun-iyun. Avqust, sentyabr elə bir şey qalmır, noyabr. Ən, yenə təkrar edirəm, əgər heç nə dəyişməsə, noyabrda olsa. Amma görürsünüz ki, mətbuatda da çox alandırılır və elə səbəb də obyektiv ola bilər də oradan da, çünki noyabr ayı o COP29 ki, çox dünya çapında ən nüfuzlu tədbirdir. Bizim də orada, demək, arxaya çəkilmək müddət yoxdur. Qanun vericilik ona yol verir, ancaq qabağa gələ bilir. Nə qədər indi, bir ay, 10 gün, 20 gün. Yəni, o artıq, amma yenə təkrar edirəm, hətta elə noyabr ayının özü də olsa, biz elə indidən o müəyyən maarifləndirmə işlərinə başlamağımızda hesab edirəm, zəmin var. Vətən müharibəsində Şuşa Xankəndi istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq əsir düşən Amin Musayevin dəyanəti, düşmən qarşısında əsir kişi kimi duruşu hər birimizin yaddaşındadır. Yaralı halda ermənilərin qarşısında sınmayan, onların cavabını layiqincə verən Amin bununla da könülləri fəth etdi. Uzun sözün qısası, Baku TV düz 3 il yarım sonra Amini yenidən döyüşdüyü o ərazilərə aparıb. 2020-ci ildə çəkilən bu video yəqin ki, hər kəsə tanışdır. Bu video ilə dünyaya səs salan Amin, bax bu nöqtədə ermənilərə əsir düşdü. Mən burada mənə güya adı üstündə yardım göstərmək istəyirdilər və çəkilişi də orada nəyə görə çəkirdilər? Erməni xalqının, erməni əsgərinin güya əsirlərlə bağlı humanistliyini, onu dünyaya çatdırmaq istəyirdilər. O qədər pis niyyət insanlar ki, heç onu belə düzəməyə çatdıra bilmədilər. Mənə nalayıqsız istifadə elədi. Mən onu ana sevgim qəbul edim. Mənim əlimdə silah olsaydı və yaxud da mənim şey olsaydı, bəlkə onu orada parçalayardım. Orada ayağımı bağlamağa başladı. Rus mənə deyir ki, hər şey yaxşı olacaq. Deyirəm, mən biləm olsun da, ara gedirəm. Mən beynimdə ölümü 30 durmuşdum. Məni orada silahın qundağından Allah əmrindən ifadədən sonra vurdular. Ondan sonra məni masulkaya qoyurlar, ayağımı bağlayır, iynə vurur, nə bilməyindir. Məni videoda görünüş üçün yaxşı aparmaq istəyirlər də. Gəl ki, bunlar humanistlər, amma vurduqları yerdə bilinir də. Humanistlərini göstərə bilmirlər. Üzün ona görə qanamışdı? Bəli, ona görə qanamışdı. Bəli, otura bilərəm. Üzümə sulu ədyal örtdülər və vurmağa başladılar.
Mənim vura-vura, maşının içində də bəlkə görmüşsünüz kadr var. Mənim vura-vura apardılar. Gözümü açdım, xəstəxanada, xəstəxana kimi yerdəyəm, qolum bağlı. Ayağımda dəmir var, çöldən dəmir qoymuşlar belə. Ayağımı gəlkə əməliyyat ediblər. Bugünkü gündə o səhv əməliyyatlar üzbatından mənim ayağım çatışmamazlıq, hələ də ki, ayağım düzəlmir. Və mənə orada başqa nə burada demək istəmirəm, mən sözdə edirtmək istəyir video çəkib. Mən o sözü demədiyimə görə də mən boyun bu nahiyəmə su döktülər, yandırdılar. Və demək olar ki, işığı gecələr üstümə qoyurdular. Yata bilməyim deyən, gözümə vursun projektor ki, yatamayım. Məni psixi şey demək istəyirdilər. Əməliyyatdan ayılandan sonra mən ona qayıtım, dedim ki, şeydir, saat neçədir, mənə telefonu göstərdi xadiməsi orada. Orada yazılmışdı, ayın 15-ci saat 10. Rus dilində dedin, Azərbaycan necə? Yox, əlimlə belə elədim. Əlimdən elədim, çünki rus dilində də tam bilmirəm. Vətənə qaydanda da döyüşün bitdiyini, bizim qələbə çaldığımızı, Qarabağın azad olunduğunu, Azərbaycan ordusu qalib olduğunu öyrəndim. Müharibə lap qızğın vaxtında mən 3 gün aminlə danışa bilmədim. 3 gün danışa bilmədim. Sonra müharibə qutardı. Qutarandan sonra hamı uşaqlarla danışırdı. Amma aminin zəng eləyirdim, aminə zəng çatmırdı. Mən də bilmirdim də, yəni ki, hamı bilirmiş ki, amin əsir düşüb, yaralanıb. Mən ancaq bilmirdim. Sonra mənə dedilər ki, yaralanıb. Mən sevindim sözün düzü, dedim, yaralanıb, heç nə olmaz. Gedək də, yəni, mən də can atırdım ki, Bakıya gedək yanına. Sonra, nə bilim, mənə xəbər gəldi ki, amin belə-belə əsir düşüb. O hissləri heç bir anaları mən istəməzdim yaşasan. Bizim rayona aminin şəhid xəbəri gəlibmiş. Heç bilmirmişlər ki, yəni amin şey olub də, əsir düşüb. Sonra o şeyi görəndə görüblər əsir düşüb. Bir də zəng olundu hər yerdən ki, bən amin gəlib. Mən bu moment özüm telefonu götürdüm ki, niyə mənim hisslərimdən oynayırsınız da, yəni ki, mənim şuam gəlib deyirsiniz. Oturmuşdum, bir də nəsə zəng gəldi, axşam istəydi. Amin götürdü telefonu, bizim gəlin götürəndə aminin səsini mən işitdim. Ki, tez telefonu özüm götürdüm. Təsəvvür edirsiniz o anı, mən onunla danışa bilmədim. Bir vaxtlar müharibələr üçün pul kisəsi olan Ruben Vardanyanı indi Nobel sülh mükafatına namizəd görürlər. Separatçıdan sülh puşu düzəltmək istəyənlər, deyəsən, bütün dünyanın başına corab örəcəklərini fikirləşirlər. Lakin onunla bağlı faktlar, maliyyə maxinasiyaları durmadan üzə çıxır. Bu dəfə isə Amerikalı jurnalist Vardanyanın iç üzünü ortaya çıxarıb. Qeyd olunub ki, söz gedən şəxs Qarabağda nifaq və düşmənçilik alovunu qızışdırıb. İndi isə Bakıda həbsxanada əməllərinin cəzasını çəkir. Ruben Vardanyanın Nobel sülh mükafatına namizədliyi ilə bağlı bir sıra uyğunsuzluqlar var. Bunu tanınmış Amerikalı jurnalist Martin Sherman nüfuzlu Newsmax nəşrində erməni biznesmen, separatçı Ruben Vardanyana həsr etdiyi məqalədə bildirib. Müəllif ümumiyyətlə adı çəkilən mükafatın tarixində bəzi qəribə və qorxulu epizodların olduğunu xatırladıb. O yazısında ilk olaraq bəşəriyyətin ən böyük müharibəsini qızışdıranlardan biri Adolf Hitler və onun ən böyük köməkçisi Neville Chamberlain'in 1939-cu ildə mükafata namizəd olmasını göstərib. Bildirib ki, tezliklə bu iki şəxs ən qanlı müharibənin başlamasında əsas rol oynayacaqdılar. Sherman daha sonra başqa bir qəribə hadisədən söz açıb. O, növbəti anormal məsələ kimi həmin vaxt cəmi 8 aydır ki vəzifədə olan və mükafata layiq olmaq üçün heç bir iş görməyən Amerika Birləşmiş Ştatlarının keçmiş prezidenti Barack Obamanın Nobel mükafatı almasını göstərib. Müəllif xatırladıb ki, Obama 2 müddətə seçildiyi 8 illik prezidentlik dövründə 7 ölkəyə hərbi zərbələr endirib, həmçinin son 10 illiklərdə ilk dəfə Çin və Rusiya ilə silahlı toqquşma potensialı yaradıb. İcmalçı daha sonra erməni biznesmen Ruben Vardanyanın mükafata namizədliyinin irəli sürülməsinə toxunub və mükafatın əsl məqsədi ilə daha əvvəl qeyd olunan hallar kimi bunun da uyğun gəlmədiyini qeyd edib.
Vardanyan güya humanitar fəaliyyət göstərib, amma o məşhur din xadimi Assizli Francisco deyil. Onun xeyriyyətçiliklə rəngarəng kimi təsvir edilən tərcüməyi halı, şübhəsiz ki, danılmaz dərəcədə qaranlıq məqamları ehtiva eləyir, deyə müəllif bildirib. O, Vardanyanın bioqrafiyası barədə qısa məlumat verib və qeyri-qanuni maliyyə əməllərini xatırladıb. Vaxt keçdikcə milyarderin biznes təşəbbüslərinin gizli mahiyyəti haqqında məlumatlar ortaya çıxmağa başladı. Bu, Vardanyanın Nobel mükafatı namizədinə layiq ola biləcəyi fikri ilə tamamilə ziddiyyət təşkil edir. 2019-cu ilin martında mütəşəkkil cinayətkarlıq və korrupsiya hesabatı layihəsinin yaydığı məlumatdan görünür ki, Vardanyanın maliyyə təşkilatı külli miqdarda çirkli pulların yuyulması sxeminin tam mərkəzində olub. Belə ki, onun offshore şirkətlər şəbəkəsi və erməni təmasları şübhəli maliyyə fəaliyyəti üçün mərkəz kimi istifadə edilib. Hesabata görə bu sxem müştərilərə pulları Rusiyadan çıxarmağa, xaricdəki aktivlərini gizlətməyə imkan verib, deyə məqalədə bildirilir. Müəllifin sözlərinə görə Vardanyan qərbin sanksiyalarından qaçmaq üçün 2022-ci ildə Rusiya vətəndaşlığından imtina edir və Ermənistanın işğalı altında olan Qarabağa köçür. Heç bir ölkə tərəfindən tanınmayan separatçı rejimdə qondarma dövlət naziri vəzifəsini tutur. Vardanyan orada olarkən Azərbaycanla dinc və birgə yaşayışı təşviq etməyə əvəzinə regionda nifaq və düşmənçilik alovunu qızışdırır. Bu potensial Nobel sülh mükafatı laureatı olmaqla böyük uyğunsuzluq təşkil eləyir, deyə müəllif sonda vurğulayıb. Məqalədə hazırda Vardanyanın terrorçuluğu maliyyələşdirməkdə və digər cinayətlərdə ittiham olunaraq Bakıda həbsdə olduğu da vurğulanıb. Fransa artıq bölgəyə təsir imkanlarının tam şəkildə əlindən çıxdığının fərqindədir. Bu isə rəsmi Bakının ortaya qoyduğu qətiyyət sayəsində mümkün olub. Parisdəkilər bəlkə də tarixləri boyu Azərbaycan qədər onların iç üzünü ifşa edən, onların ədalətsizlikləri qarşısında tutarlı arqumentlərlə dağ kimi duran ölkə görməyib. Elə isə daha bir faktı yadlarına salaq. Bakını separatçılıqda ittiham edən Fransa, Xankəndidə Frankofoniya Təşkilatının ofis açılanda görəsən nə fikirləşirdi? Bəs bu separatçılığın dəstəklənməsi deyil də nədir? Aprelin 29-da Fransanın Daxili İşlər Naziri Gerard Darmanin'in Azərbaycanı Yeni Kaledoniyanın timsalında separatçılığa dəstək verməkdə günahlandırması ölkəmizdə haqlı olaraq təəccüblə qarşılanıb. Öz gözündə tiri görməyib başqasının gözündə tük axtaran rəsmi Parisin Ermənistana, Qarabağda fəaliyyət göstərmiş separatçılara dəstəyini son 30 ildə yalnız Azərbaycan xalqı yox, bütün dünya görüb. Buna dair daha bir faktı da xatırlatmaq lazım bilirik. Fransanın təşəbbüsü ilə yaranmış və bu ölkənin əsas söz sahibi olduğu Frankfoniya təşkilatının vaxtı ilə erməni separatçılarının nəzarətində olan Xankəndidə də ofisi fəaliyyət göstərib. Rəsmi Paris bunu necə izah edə bilər? Bu, açıq-aydın separatizmə dəstək deyildimi? Odur ki, Fransa Azərbaycanı nədəsə ittiham etməzdən əvvəl öz addımlarına nəzər yetirməlidir. Qeyd edək ki, Frankfoniya təşkilatı ötən əsrin ikinci yarısında Fransanın təşəbbüsü ilə yaradılıb və sıralarında əsasən bu ölkənin keçmiş müstəmləkələrini birləşdirir. Təşkilatın 54 üzvü, 7 assosiativ üzvü və 27 müşahidəçi statuslu üzvü var. Ermənistan da Frankfoniya təşkilatının üzvüdür. Proqlaşımız davam edir. Vətən müharibəsinin iştirakçısı bıçaqlanıb. Hadisə Masazır qəsəbəsində baş verib. Məlumata görə hadisəni törədən şəxs də zərər çəkən kimi Qarabağda vuruşub. Faktla bağlı araşdırma aparılır. Qazi övladının gözü qarşısında bıçaqlandı. Hadisə Abşeron rayonunun Masazır qəsəbəsində baş verib. Belə ki, Bağçalı yaşayış massivində 33 yaşlı Orxan İmanov həm yaşıdı Qobu qəsəbə sakini Orxan Hüseynli tərəfindən bıçaqlanıb. Hüseynli Orxan Əlövsət oğlu İmanov Orxanı evindən çağıraraq, bu gördüyünüz bu istiqamətdə maşını burada saxlayaraq evindən çağırıb, alladaq, söhbət edək məqsədiylə gətirib bura. Orxanın öz övladı da burada vəsibə, öz övladı gözü qarşısında. Yəni çox sayda, hərisə 8 belə deyim də sayda ağır dərəcəli bıçaqla zərər vurub. Yaralı Respublika Kliniki Mərkəzi Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Onun vəziyyətinin ağır olduğu bildirilir. Zərər çəkənin qayını Ceyhun Nəsirli bildirdi ki, Orxan Hüseynli ilə onun yeznəsi arasında əvvəllər heç bir münaqişə olmayıb. Hadisə baş verən vaxt isə bacısı övladı ilə həyətdə olub.
bıçağla birinci zərbəni vurub, yıxıb yerə, sonra əlini, ayağını tutaraq, yəni bacım burada zibil atmağa düşüb, görüb ki, yoldaşı yıxılıb yerə. Görüb ki, yıxılıb mümkün deyil də, özü biraz, belə deyim də, yəni bədən də fiziki cəhətdən biraz zəifdir İmanov Orxan. Bunun əlini, ayağını tutaraq, yəni böyür nahiyəsindən, bel nahiyəsindən, ciyarından deşib, bağırsaqlarını kəsib, yəni ağır da, çox ağır dərəcəli xəsarət yetirib. Hadisəni törətdikdən sonra ərazidən qaçmağa çalışan Orxan Hüseynli polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır. Qeyd edək ki, hadisəni törətməkdə şübhəli bilinən Orxan Hüseynli ilə Orxan İmanov 2-ci Qarabağ müharibəsi iştirakçılarıdır. Hər ikisi döyüşdə göstərdikləri şücaətə görə medalla təltif ediliblər. Ağcabəddə ailə faciəsi baş verib. Tayin qardaşının həyat yoldaşını qətlə yetirib. Hadisəni törətməkdə şübhəli bilinən İlgiz Məhərrəmov artıq saxlanılıb. Baş prokurorluqdan məsələ ilə bağlı açıqlama verilib. Mayın 2-sində Ağcabədə rayon sakini 1991-ci il təvəllüdlü Nəzmiyyə Məhərrəmovanın öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1992-ci il təvəllüdlü İlgiz Məhərrəmovun rayonun Sarıcalı kəndi ərazisində yerləşən fərdi yaşayış evində Nəzmiyyə Məhərrəmovaya bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb. İlgiz Məhərrəmov prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Qeyd edək ki, cinayət əməlini törətməkdə şübhəli bilinən İlgiz Məhərrəmov Nəzmiyyə Məhərrəmovanın qaynıdır. Ölkəmizə yeni vaksin gətirilib, hansı ki bu vaksinin körpələri 6 infeksiyadan qoruyacağı deyilir. Bu hansı infeksiyalarda ümumiyyətlə peyvənd necə tətbiq ediləcək, ətraflı sujetdən biləcəksiniz. Yeni vaksin çıxıb, heksa vaksin, 6 virustan qoruyacaq uşaqları. Vurduracaqsınız bu vaksinləri? Düşünmürəm. Xeyr. Səbəb nədir? Ehtiyat eləyirsiniz, yoxsa necə? Edirəm, onun üstən. Mən bugünə qədər elə işini vurmamışam uşaqlara dönməsi. Heç kim məsləhət görmürüm. O nə bu virusdur? İndi uşaq xəstələndi, nəsə olandı, o başqa şey. İndi qorumaq lazımdır uşaq. Pediatrla məsləhətləşim, əgər icazə verərsə, bəli vurdura bilərik. Mən ümumiyyətlə peyvəndlərdən imtina eləmişəm. Tək vurdurduğum qızılcadır. Yəni, başqa belə peyvənd istəmirəm uşaqlar olsun. Bəzi valideynlər hətta məcburi olan peyvəndlərin övladlarına vurulmasından imtina edirlər. Nəzərə alsaq ki, profilaktik peyvəndlər təqvimi yenilənib və heksavaksin bu sıraya əlavə olunub. Bu peyvəndin uşaqları hansı infeksiyalardan qoruduğunu bilmək çox önəmlidir. Çünki beynəlxalq təcrübədə əslində peyvəndlənmənin nə qədər risklərin qarşısını aldığını görmüşük. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva heksavaksinin nə üçün vacib olduğunu izah etdi. Bu vaksin keyfiyyətli, təhlükəsiz vaksindir. Avropa istehsalı olan vaksindir. Uşaqlara 2 aylıqda, 3 aylıqda, 4 aylıqda, yəni 1 ay intervalla 3 dəfə tətbiq edilməlidir. Eyni zamanda peyvənd təqviminə də müəyyən dəyişiklik edilmişdir. Belə ki, heksa vaksinin tərkibində polimilit əleyhinə inaktivləşdirilmiş polimilit vaksininin olmasını nəzərə alaraq oral polimilit vaksini, yəni damcı ilə verilən polimilit vaksininin sayı təqvimdə bir demək azaldılmışdır. Yeni təqvimə əsasən uşaqların 6 aylığında və 18 aylığında demək veriləcəkdir. Yeni peyvəndin məcburi yoxsa könüllü olmasına gəlincə isə Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin rəsmisi bildirdi ki, valideynlər heksavaksindən imtina edə bilərlər. Heksavaksinin bu günə dək bizə məlum peyvəndlərdən fərqi nədir deyə mütəxəssisə müraciət etdik. Hal-hazırda bu heksavaksin dediyimiz, yəni heksaksim də onun adı, bu vaksin qabaqlar uşaqlara vurulan bir neçə vaksin birləşməsidir. Polivalent vaksindir. Təxminən 6 adda infeksiyadan söhbət gedir ki, bunlar bir vaksində, yəni heksavaksində, heksaksim deyilən vaksində özünü deməli göstərir. Difteriya, tetanus, göğüs kürək, B hepatiti, poliomiyelit və bir də influenza virusu, hemofilus influenza virusu əleyhinə
vaksindir və Dünya Səhiyyə Təşkilatının əsas tövsiyələri kimi hesab edirəm ki, daha uğurlu variantdır. Qeyd edək ki, profilaktik peyvəndlər təqvimi Avropa İttifaqının maliyyə dəstəyi ilə Ümumdünya Səhiyyə Təşkilatının həyata keçirdiyi vaksinasiyaya dəstək layihəsi çərçivəsində hazırlanıb. Türksoya üzv ölkələrin dəstəyi ilə Molla Nəsrəddin, Çətin Günlərimin Dostu adlı bədii film çəkiləcək. Bu layihə Türk dünyası tarixində bir ilkdir. Bütün Türk dövlətləri, Azərbaycan, Türkiyə, Özbəkistan, Qazaxıstan, Türkmənistan və Qırğızistan bu layihədə iştirak edəcək. Filmin çəkiliş prosesindən bağlı mətbuat konfransında layihə barədə ətraflı məlumat verilib. Bu film deməli Şuşada start götürdü. Və bu, o deməkdir ki, bu film uğurlu olmalıdır. Çünki bu, başqa bizim yolumuz yoxdur. Şuşada keçən il noyabrında, deməli, orada, deməli, üzv ölkələrin mədəniyyət nazirləri yığışdı və bu proyekti qəbul etdi. Və orada mən çıxış elədim, dedim ki, qardaşlar, çox sağ olun ki, bizim ümumi qohumumuz haqqında, ümumi qohumumuz Xoca Nəsrəddin, Molla Nəsrəddin haqqında bu filmi çəkməyə razılıq verdiniz. Mən sizə söz verə bilərəm ki, mən bütün səylərimi qoyacam bu yolda və sizi deməli nətərdim, sevindirəcəm bu filmdən bir rejissor kimi. Məqsəd odur ki, deməli biz birlikdə Türk dünyası elə bir əsər yaratmalıyıq ki, aparıb bunu qərbə göstərmək ki, bax biz bu buyuq. Bizim yumor hissimiz də var, bizim deməli nətərdim sizə. Hər şey var da bizdə də. Bütün deməli insana məxsus olan, müasir insana məxsus olan hər şey var. Bax biz buyuq. İcazənizlə mən də bir söz əlavə edim. Qeyd etmək istərdim ki, əziz media nümayəndələri, az öncə Vaqif müəllim və çox hörmətli Sultan bəyin qeyd etdiyi kimi, film Türk dünyasının tarixində ən vacib layihələrindən biridir və ilk dəfədir ki, Türk dünyasında 6 ölkə bir yerdə bir film çəkir. Bu film bütün Türk dünyasında yayınlanacaq. Bildiyiniz kimi, bu filmin oyunçuları, aktorları, bütün heyəti, yaradıcı heyəti bütün Türk dünyasının müxtəlif nümayəndələri olacaq. Baş rolda Türkiyənin tanınmış aktoru, hələ adını elan edə bilmərik, çünki hələlik bu sir olaraq qalsın. Qazaxıstanın, Azərbaycanın, Türkmənistanın, Özbəkistanın və Qırğızistanın çox tanınmış oyunçuları, aktorları yer alacaq. Və film qısa bir zamanda bizim indi planlarımız ona görədir ki, bu ilin avqust ayında artıq çəkilişlərimiz başlayır. Hal-hazırda biz bir 6 aydır artıq ilkin production işlərini başlamışıq və avqust ayında çəkilişlərə başlayırıq və tezliklə sizə daha ətraflı məlumatları verəcəyik. Bu təqdim edəcəyimiz sonuncu süjet idi. Siz isə bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace peki vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Citynetdə 18-ci, Connectivdə 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımında isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Odur ki, axtarış verməklə kanalımızı tapıb, izləməyə davam edin. Növbəti buraxılışlarda görüşənə dək. Sağ olun, gecəniz xeyrə qalsın.